Artıq şərti məhkum edilən və cəzadan şərti olaraq vaxtından əvvəl azad edilən şəxslərə nəzarət elektron qaydada həyata keçirilir. Bəs görəsən bu nəzarət mexanizmindən imtina edən şəxslər barədə hansı tədbirlər görülür? 2018-ci ildən bu günə kimi məhkəmənin qərarı ilə ölkə üzrə 5000-dən artıq məhkumun Ədliyyə Nazirliyinin probasiya xidməti tərəfindən elektron nəzarət vasitəsi tətbiq edilib. Hazırda isə xidmətin elektron monitor idarəsi tərəfindən 2400-dən artıq məhkumun izlənməsi həyata keçirilir. Elektron nəzarət vasitələri məhkəmənin qanuni qüvvəyə minmiş qərarına əsasən azadlığın məhdudlaşdırılması növündə cəza məhkum olunmuş, şərti məhkum edilmiş və cəzadan şərti olaraq vaxtından əvvəl azad edilmiş şəxslərə tətbiq edilir. Nazirlər Kabineti tərəfindən təsdiq edilmiş müvafiq siyahıya əsasən məhkumlara 3 növ mobil nəzarət, elektron qolbaq və ev siqnal ötürücü elektron nəzarət vasitəsi tətbiq edilir. Məhkuma elektron vasitəsi tətbiq edilməmişdən öncə probasiya xidmətinin elektron monitor mərkəzində xidmət əməkdaşları tərəfindən ilk öncə onun qeydiyyatı aparılır. Daha sonra probasiya xidməti üzrə icra məmurları tərəfindən məhkumun yaşadığı ünvanda ona elektron nəzarət vasitəsinin tətbiqi həyata keçirilir. Bəli, probasiya xidmətinin elektron monitorinq idarəsinin aparıcı nəzarətçisi Orxan Hacıyev. Bəli, cavab olmasa məhkumun aparılmasını qeyd edirik. Anar Cəfərov törətdiyi oğurluq hadisəsinə görə məhkəmənin qərarına əsasən 1 il 6 aylıq məhkumluq cəzası alıb. Elə bu gün Ədliyyə Nazirliyinin probasiya xidmətinin icra məmurları tərəfindən məhkuma elektron nəzarət vasitəsi olan elektron qolbaq taxıldı. Və bu müddət ərzində məhkəmə tərəfindən onun üzərinə tətbiq edilmiş ərazi və vaxt məhdudiyyətinin icrasına da başlanıldı. Nəyə görə həbs olundun? Azadlığın məhdudlaşdırıldı. Səbəb nə idi? Oğurluğa görə. Qaradağ məhkəməsinin qərarı ilə 6 ay həbs verilib. 6 ay üzərində qolbaqda keçəcək. İstifadə qaydaları, yəni öz vəzifə borcu bilirsən? Bəli, bilirəm. İzah olunub var. Bəli, bəli. Məhkum cəzanı çəkməkdən boyun qaçırdıqda və elektron nəzarət vasitəsini hər hansı bir formada zədələdikdə, yararsız vəziyyətə saldıqda, elektron nəzarət vasitəsini gəzdirməkdən imtina etdikdə, cəzanın icrası məcəlləsi ilə müəyyən olunmuş qaydada icra məmuru tərəfindən cəzanın çəkilməmiş hissəsinin müəyyən müddət azalta məhrum etmə cəzası ilə əvəz edilməsi üçün məhkəməyə təqdimat verilir. Ədliyyə Nazirliyinin Probasiya Xidmətinin Elektron Monitor İdarəsinin rəisi Nəvayi Əlizadənin sözlərinə görə elektron nəzarət vasitəsi tətbiq olunmuş məhkumların izlənilərək nəzarətdə saxlanılması onların islah olunmasında və yeni cinayət törətmələrinin qarşısının alınmasında effektiv bir vasitədir. Bununla yanaşı, deməli, məhkumun şəxsiyyəti, törədildiyi əmələ, əməlin xarakteri nəzərə alınmaqla məhkəmə tərəfindən əlavə vəzifələr qoyula bilər. Azadlığın məhdudlaşdırılması növündə cəzanın mahiyyəti bilavasitə elektron nəzarət vasitələrinin tətbiqi ilə bağlıdır. Elektron nəzarət vasitələri tətbiq edilmiş məhkumlar probasiya xidmətinin monitorinq mərkəzi tərəfindən real vaxt rejimində 24 saat fasiləsiz izlənilməkdədir. Qeyd edək ki, probasiya xidməti tərəfindən ölkə üzrə elektron nəzarət vasitəsi ilə izlənilən 2408 məhkumun 101 qadın, 2307 nəfəri isə kişi məhkumlardır. Rəşad Vəkiloğlu, İbrahim Oruzov, Space Xəbər.